Şəmkir rayon polis şöbəsinin dövlət yol polisi bölməsinin rəisi vəzifəsindən azad edilib. Bununla bağlı Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazov Müfaviq əmr imzalayıb. Nazirin əmri ilə polis mayoru Fəqan İsmayılov Şəmkir rayon dövlət yol polisi bölməsinin rəisi vəzifəsindən azad olunub. Nazirin digər əmri ilə İsmayılov Sumqayıt şəhər dövlət yol polisi şöbəsinin YPX bölməsinə komandir təyin olunub. Hələlik Şəmkir rayon polis şöbəsinin dövlət yol polisi bölməsinin rəisi vəzifəsinə təyinat yoxdur.